Göz adımla, kudalar adımla bugünkü günə mübarək olsun deyirəm. Bəyimiz, gəlinimiz xoşbəxt olsun, yarı yandan olsun. Və onunla bərabər də mən Yahya müəllimi buraya dəvət edirəm. Buyursun gəlsin, məclisi yola versin. Buyurun Yahya müəllim. Başlayaq. Bir musiqi səsi gəlsin, qudalar öz yerini tutsunlar. Buyurun. Elimizin, obamızın, borçalının yaraşıqlı ana bacılarımız və ağsaqqallarımız. Sizdən xahiş edirik. Gözəl musiqiçilərimiz var. Söyünün iştirakıyla bizim tanıdığımız musiqiçilərdir. Ürəyimiz istədiyi musiqiləri sizə təqdim eləyəcək. Və sizdən bir də xahiş edirik. Qadınlardan, uşaqlarınıza biraz gəl durun, yanınıza saxlan, ortalıqda görünməsin və hamının sağlığına çilib, hamının qəlbini ala biləcəyik. Xoş gəlmişik, təbrik eləyək, mübarək olsun və bir musiqi sədalar altında səbəbkarlarımızı öz yerlərinə dəvət eləyək. Bir gözəl musiqi gəlsin, səbəbkarlar öz yerini tutsun. Yazın verin bəli. Məhəbbətdən neçə uzaq qalandı, məhəbbətsiz keçən ömür yalandı. Yanaqları şəbnəm görün, bal görün, ay sönməli. Bir gözəl bağzalı çal görün, bəyimiz gəlimiz. Məclisinizə dəvət alsın, Allah mübarək eləsin. Xoşbəxt olsunlar bəyimiz gəlimiz. Salam, Allah hoşbəxt eləsin. Nal verin taleyi qavuşanlara. Baxın bir
Allah xoşbəxt eləsin bəyimizi, gəlinimizi. Ayhan bəy, xoşbəxt olasan, sonra xanım xoşbəxt olasan. Sevgi sizi çəkib başa, ay bərabərsiz bugün qoşa. Bəyimiz, gəlinimiz layiqdir dostlar. Bir gözəl gürültülü alqışa, gürültülü alqışlar gəlsin bəylərimizin şərəfinə. Ən salam əllər var olsun, musiqimiz gəlsin, bəyimiz gəlinimiz olsun. Yıldız kimi semalara uzaksan, gölgem kimi hayatıma qonaqsan, ışık kimi zülmətime çıraqsan, neylərəm sensiz, neylərəm sensiz bu dünyanı. Ulduz kimi semalara uzaksan, gölgem kimi hayatıma qonaqsan, ışık kimi zülmətime çıraqsan, neylərəm sensiz, neylərəm sensiz bu dünyanı. Diller keçsə də sevgimin tek şahidiysen, kalbim evindir, sen onun tek sahibiysen, ben sevmeyi bil, senle öryendim, əvəzsizim. Duygularımın, hislerimin ünvanısan, bu dünyada sen en sevimli insanımsın, ben sevmeyi bil, senle öryendim, əvəzsizim. Gəlbin qəlbinə bağlı bir qəfəssin, bir günlük sensizlik mənə bir ömür bəsdir. Neylərəm sensiz, neylərəm sensiz bu dünyanı. İllər keçsə də sevgimin tək şahidiysən, qəlbim evindir, sən onun tək sahibiysən, mən sevməyi bil, sənlə öryəndim, əvəzsizim. Duygularımın, hislərimin ünvanısan, bu dünyada sən ən sevimli insanımsın, ben sevməyi bil, sənlə öryəndim, əvəzsizim. Allah xoşbəxt eləsin bəyimizi, gəlinimizi, mübarək olsun. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Tələsməyin bəyimiz, gəlinimiz, bir gözəl musiqi gəlsin. Gözəl qonaqlar, qohumlar, birlikdə gözəl bir rəqs edin. Toy günüm mübarək olsun Ayhan bəy. Sizler
Qışmaq olsun bəyimiz gəlinimiz. Bəylərimiz öz yerlərini alsınlar, toyumuz bir daha mübarək olsun. Gözlərimiz aydın olsun. Əziz və hörmətli məclis üzvləri, yəqin ki, məclisimiz açıqdır. Oturmuşuq yev içməyə, Allah mübarək eləsin. Hamının evindən qız köçsün, gəlin gəlsin, oğul toyu, qız toyu, hamının ailəsinə qismət olsun. Mən hamınızın adından öyələrini təbrik edirəm və caban ailəyi hər dörd dənə valideyni bura dəvət edirəm. Bir duş gəlsin, xaş edirəm valideynləri, gəlsin ürə sözünü uzmanlar. Və sizdən xahiş eləyirəm. Xahiş eləyirəm ki, kimin adı çəkildisə də vaxt almadan sevincimizi hamımız bərabər bölüşək. Hamının adı çəkiləcək. Deyirəm, Rüstəm gəlsin və xanımları ilə bir yerdə yaşar. Allah mübarək eləsin. Balamızı təbrik eləyək və sizə göz aydınlığı veririk. Allah elə eləsin ki, həmişə onlara baxıb sevinəsiniz. Mübarək olsun qaqa. Xahiş eləyirəm, Ruslan Mardadı. Tərlan xanım, sizi görmək istəyirik. Buyurun. Söz sizin də, ay yaşar. Buyurun. Xoş gəlibsiniz. Qoyun balalar xoşbəxt olsun, qoşa qarsınlar, bir yastıqda qocalsınlar. Arus, bir daha gözün aydın olsun, balalarımız xoşbəxt olsun, yar yandan qar yandan olsunlar. Xanımlar, öz balalarınıza gözəl sözlərinizi buyurun. Əfərdə, buyur ana, təbrik elinə. Axşamınız xeyr olsun. Hamınız xoş gəlib, səfa gətiribsiniz. Ay analarım, bacılarım, qardaşlarım, mənim axsaqqallarım. Balalarıma xoşbəxtlik arzuluyuram. Həmişə gözəl günlər onlarla olsun. Dünyanın ən xoşbəxt günlərini balalarıma arzu edirəm. Sağ olun. Oğullu qızda olsunlar, yar yandan olsunlar. Sağ olun. Musiqi nömrəsi gələcək və sizi rəqsə dəvət eləyəcək. Buyurun. Bir az gəl qola qardaş. Thank you.
Ay sağ olun. Aziz məclis üzvləri. Mən deyirəm hər iki gənci Allah xoşbəxt eləsin. Ayhan, sonra bax o otduğunuz o zirvədə Allah sizi büdürətməsin. Məhəbbətiniz bir-birinə könüllə, ürəklə calaqlansın, bərkisi möhkəmlənsin. Dünyada hər şey almaq olur deyirlər. Ancaq can sağlığı və mən deyirəm başda məhəbbəti pulla almaq olmur. Məhəbbət insanın qəlbindən keçməlidir. Sizi təbrik edirəm. Mübarək olsun. Və qocaların sağlığı olsun, böyüklərin sağlığı olsun. Allah ağsaqqallara, ağbircəklərə bax belə günləri qismət eləsin. Çünki o deyir söyüd ağacının barı olmaz. Amma insanın həyatda nəsli var, törəməsi var. Allah mübarək eləsin. Mən bugün hər iki tərəfli seçməyəcəm. Sağlıqlar hər iki tərəflidir. Yəni ikisi də bizimdir. Bura borçalıdır. Bura eldir. Mən deyirəm gəlinimizin, bəyimizin, yəni səbəflərin hər iki tərəfli nənə babaları sağ olsun. Xahiş eləyirəm özünü nənə baba sayan insanlar gəlsin bizlə burada sevincini bölüşsün. Mən deyirəm Musaminin sağlığı olsun. Meydan əminin sağlığı olsun. Aliyar babanın sağlığı olsun. Bəhəddin sağ olsun. Nənələrimiz var. Bax burada Samaya nənə, Bəkizar nənədir. Gülayat nənədir. Sadalamaqla qutarıb bitə bilmir. Mən deyirəm həqiqətən də qalxsınlar, adları çəkilənlər gəlsin və mən istəyirəm iki dənə böyüklərə, ağsaqqallara söz verəm. Daha gözəl olar. Səhrəb baba haradadır? Səhrəb babayı görmək istəyirəm. Pərfis haradaydı o? Ay Səhrəb baba. Səhrəb harada oturur? Qəşəm baba, sağ ol Qəşəm baba, hazırlaş. Ay Sərab baba, canınız sağ olsun amma məsləhət yaxşı olar ki, ortalığa çıxardıq, bu xalqa bir xoş gəldin deyərdik. Allah mübarək gəlsin, xoşbəxt olsun, Allah can sağlığı versin. Sağ olun, canınız sağ olsun. Ay Zətxan müəllim, bir baba kimi siz sağ olun, buyurun. Sağ ol, Əyyə müəllim. Qoy xoşbəxt olsunlar. Hər isinə yaxşı günlər, yaxşı gələcək qismət olsun. Qoy Ruslanın yaşarın da gözü aydın olsun. Sağ ol. Ağa, bax bu adları çəkilənlər bizi görəcəkdirlər. Canınız sağ olsun. Mamet müəllim, bir böyük kimi sizin sağınız olsun, Mamet müəllim. Sağ olun yoldaş tamada bizə söz verdiyinizə görə. Bir baba kimi mən də gənclərimizə gözəl günlər, yaxşı günlər arzulayıram. Valideynlərinə göz aydını verilən balalar yarıyandan qarıyandan olsunlar. Mən keçən dəfə də deyirəm, indi də deyirəm ki, o balalarımızın üzündən heç vaxt sevinc əksik olmasın, təbəssüm əksik olmasın. Nə tərdim? Qollarından qüvvət, dizlərindən taqət, civlərindən isə bərəkət əldəy olmasın. Gözəl günlər, yaxşı günlər həmşə sizlə olsun. Bir də ən böyük neymət olan can sağlığı, ikincisi isə ailə saadəti arzulayıram hamınıza. Canınız sağ olsun, gününüz xoş olsun, gözəl günlərlə, nəvələrlə bizi sevindirə biləsiniz. Sağ olun. Sağ olun, Məhəmməd müəllim, canınız sağ olsun. Yol verin aşağı. Mənim əzizlərim, Allah Taala hamınıza can sağlığı qismət eləsin. Və mən demək istəyirəm ki, bugünkü günü Şəmşoy xalqının gözü aydın olsun. Bütün qohumların gözü aydın olsun. Onunla bərabər mən də bir baba kimi demək istəyirəm ki, bu sevincə mən də qərq olmuşam. Onlara yaxşı gün, ailə saadəti və gələcəkləri parlaq olmağını arzu edirəm. Öpürəm ayəyə müəllim, canı sağ olsun. Allah canına can sağlığı versin. Mayor babanın sağlığı olsun. Mayor baba. Canın sağ olsun. Cibin dolu olsun. Həmişə toylarda olun. Buyur görək, bax ortalığa əlim. Qəşəm baba haradadır? Qalxay Qəşəm baba. Sağ ol, ağırım. Ay, canın sağ olsun. Qoşa qarşısınlar. Gözəl günlər olsun. Yaxşı qismətlər olsun ağırın. Cibiniz dolu olsun. Mən deyirəm,
Musa baba haradadır Musa baba? Belki zannenem. Musa baba. Esas bak babalar. Xahiş edirəm. Ay bərdin. Bir də canınız sağ olsun. Ay da sağ olun. Nənə baba sağlığıdır. Çiviniz dolu olsun. Nailə nənə haradadır? Nailə nənə bir orta gəlsin. Bakıdan zəhmət çəkib buraya əliflər. Həmişə qədəmləri xeyirliklə, gözəlliklə olsun. Nailə nənə eləcə də gələnlərimiz. Rusiyadan, Bakıdan, bax, nənə adından buraya gələnlər gəlsin bizlə, bax, sevincimizi bölüşək. Paşa baba, Zakir baba, bax, mayoram, bax, zəhmət çəkin, arx anəmi, zəhmət çəkin, bir babadımla. Allah mübarək eləsin, kimlər özünü babası varsa da zəhmət gəlsin, gəlsin. Biraz əlləqli olaq, kefimiz dolu olsun. Ben de bütün tebriklere koşulurum. Günümüzde olanıza göz aydınlığı veririm. Benimle gelmesini tebrik edirim. Hoşbakt olsunlar. Oğlu şahlı nemenle çel olsunlar. Sağ olun. Ah hanem buyurun. Allah bana kimsin. Sağ olun. Rəqsət dəvət edirik nənələri. Yeah.
sağ olun. Elleriniz var olsun. Bir de sebepleri tebrik edeyim. Güzel gün, güzel geleceği arz edeyim. Allah hamının balasına, körpesine kısmet eylesin. Ay budalar, mübarek olsun. Bizim gözümüzün ışıkları, yüreğimizin yanaşıkları. Ben deyirəm, gəlin hər iki tərəfli əmi dayıların sağlığını edəcək. Nə deyirsiniz? Özünü əmi sayan, dayı sayan, hər tərəfli məclisə dəvət edirəm. Başda Pərviz, Aras, Vaqif gəlsin. Bax, Vidoş gəlsin, hələ yanıma Aras ardadır, zəhmət çəksin. Vaqif, Aras, Pərvizi görürəm, Surac ardadır. Suracı görmək istəyirəm, Boşuyu görmək istəyirəm. Bakıdan zəhmət çəkib, gəliblər, əmidirlər, dayıdırlar. Ve ben deyirəm ki, kalbində, ürəyində, bax o əmilik dağılıq varsa da özü əziyyət çəksin, gəlsin. Ay qudalar, buyurun. Söz sizindir, bir əmin ay adından mən sözü sizə verirəm hələlik. Onlar başına qalsın. Ömrüzə göz aydın olsun, mübarək çözünün. Sağ olun, Çingizin sağlığı olsun, Qoqtay sağlığı olsun. Elhanın sağlığı olsun. Bakamayın bilmeyin. Ben şimdi burada defter tutup ad sanamayayım. Kaç şeyler. Mangonun sağlığı olsun. Elşanın sağlığı olsun. Harada oturuplar. Zehmet çelsinler buraya alsın. Bir duş gelsin. Hemen dayılara bir görü. Ədələt ağırlar, kemanlar ağırlar, baxam sizi yerə sadalıyam. Xaç edirik, mən elizə dedim ki, əmi dayılar var olsun. Cibiniz dolu olsun. Sözü mən deyirəm, böyüyündür. Aras, xoş gəlsin bizlə. Xoş gəlsin, sağlısı, oğullar, oğullar, qardaşlar. Mən bir qayma olur, İslami təbrik edirəm. Onun sevimli bir tane oğlu var. Onu başa çalışsın. Hoşbakt olsunlar. Oğlu bizde olsunlar. Göz de olsun görsün. Tamam. Allah hoşbakt eylesin. Allah hoşbakt eylesin. Hoşa kalsın. Hoşbakt olsunlar. Bu çok mübarek olsun. Son kardeşim, Yaşar kardeşim, gözaydın olsun. Bir defa onlar tebrik edilir. Bu toy yine de mübarek olsun. Sağ olsunlar, bu toy mübarek olsun. Her iki bala da benimdir. Biri kardeşimin balasıdır. Öbürsü de gene öbürsü kardeşimin balasıdır. Her ikisi koşa kalsınlar. Mübarek olsun. Sağ olun. Koşa kalsınlar, biri aslında uzansınlar. Atalarla anamak, gözler aydın olsun. Ay sağ olun, cibiniz dolu olsun, yakın gelin. Yakın gelin. Bir gözlerim olsun, ömrüyesi gelsin. Ha boşa, niye elisin buraya gelin? Sağ ol. Ha koşa, bir de güzel sözlerinden birini beydiyle kalk buraya. Allah canını sağ olsun. Hoş geldiniz siz yakın sizlerim. Hamınızın Allah aleyhinizde böyle feyri yüz, böyle hoş bəxtin de azirliyim. Allah canını sağ olsun. Ay ha! Min bir tutak olasın ne bala? Hayatta ne elim ne işim demeyesin. Yüreğin açıq, başın yukarı, arzuların yok, şarjonun hoş bəxt olsun. Sağ olun, götürürüm sizi. Var oğlum. Bir güzel oyna başlarsın. Yeah.
həmkarlarımızı bir də xoşbəxt eləsin. Qolluq bağlı olsunlar. Ocaqları həmişə gözlü, süfrələri dolu, qolları yuxarı, canları sağlam olsun. Biz də baxaq sevinək, valideynlər başını sevinsin. Mən deyirəm, əziz məclis üzvləri, gəlin hər tərəfli, siz Allah, mən sözlərim çoxdur, amma hamısını dərinə vaxtımız yedir. Mən deyirəm ki, gəlin bu toyda qardaş bacı sağlıq içək. Arxalı dayaqlı olaq, hamısın qardaş bacılarımız sağ olsun. Təbrik edirik qardaş bacıları. Kimin ürəyində qardaş bacı döyüncüsü varsa da, mən deyirəm, burada şirək eləyəcək. Bu ailənin ikisi də Azərbaycan arası ilə əlaqalı olduğuna görə bəlkə də gəlişmək eləyənməyənlər var. Qoy qulaqları cingildəsin, səslənsin ki, biz onları yada salırıq. Amma kimlər burada var? Emil. Gözüm səni görür qədər. Bax, budur, bacı oğlu da buradadır. Hər ikiniz buradasınız. Təbrizin sağlığı olsun, Tərbinin sağlığı olsun, Kənanın sağlığı olsun. Bax, burada Elnurun sağlığı olsun, Ceyranın sağlığı olsun. Elfaq yezini haradadır? Bax, Elfaq yezini mən buraya dəvət eləyirlər. Xarş eləyirəm, bax, bu adamlar əzlər haradadır? Mən onu yaman görmək istəyirəm. Vətənin xidmətində duran bir qardaşımız var, bizim bu mütoyda iştirak eləyir. Bu yeganə hadisədir, ha? Gəlin onu dəvət eləyək, gəlsin bizdən, bax, burada sevincini bölüşsün. Kənan, Kənan haradadır? Xarş eləyirəm, bax. Bacılardan kim var? Zəhmət çəkin, gəlin, qalın buraya gəlin. Kim özünü səbəblərə qardaş bazı sayırsa da? Kimin adı? Fadilə xanım, Rusiyadan əziyyət çəkib gəlib Fadilə. Onur, Fadilə. Ay Fadilə qızı. Buyurun. Bax, məndən demək. Sonra deyəcəklər ki, adımı çəkmədin, dedim. Buyurun, Əzər, xoş gəlibsən qədə. Xoş gününüz olsun, mənim. Çox sağ olun mənə söz verdiyinizə görə. Xoşbəxt olsunlar, Ayhan qardaşımı səmimi qəlbdən təbrik edirəm. Sağ əli bütün subay olan qardaşlarımızın başına. Xaloğlunun gözü aydın olsun. Hər iki tərəfin gözü aydın olsun. Həmişə yaxşı günlərə, şadlıqlara, toyan nişanə yığacaqlar Şəmşöy elindən. Həmişə yaxşı günlərə, toy nişanları bol olsun. Çox sağ olun. Buyurun görək. Ayhan qardaşımızı təbrik edirəm. Allah xoşbəxt eləsin sizə. Toyunuz mübarək olsun Ayxan. Allah xoşbət eləsin. Qoy evinizdə həmişə sevgi və məhəbbət olsun. Ayxan, mən də səni bacım sonra səni təbrik edirəm. Qoy həmizdə, evinizdə xoş günlər olsun. Gələcəkdə həmişə uzun ömürlü can sağlığı sizlərlə olsun. Allah xoşbəxt eləsin bir yastıqda qocasından. Xoşbəxt olsunlar. Allah xoşbəxt eləsin. Hamınız xoş gəlibsiniz. Xoşbəxt olsunlar, qoşa qarısınlar. Hər iki tərəfin gözü aydın olsun. Ailəmizə nur işıq saçsınlar. Xoşbəxt olsun. Təbrik eləyirəm, xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Ay Təbriz, buyur görək. Valla xoşbəxt olsunlar, nə deyim. Qardaşım, təbrik eləyirəm hər ikinizi, yarayandan olasınız. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Sağ olun, civiniz dolu olsun. Amma bizim Azərbaycandan Durdana qızımız var, zəng eləyib, təbrik eləyir. Hamının nəzərinə çatdırıram ki, sizə çatdı. Allah onun da balalarına bu günü qismət eləsin. Kimin? Dudunun da bir gün ad günüdür. Onun sağlığına birini çəkik. Allah böyütsün, yekə qız olsun. Balalarına qismət olsun bu toy. Bir gözəl oyun havası gəlsin. Mənim də oynamaq istəyirəm bu gün. Gəl dolaq bir əz. Qardaşımın adı tacı başımın Nə gözəl gündü bu gün atı subaylı daşımın Toydur qardaşımın adı tacı başımın Nə gözəl gündü bu gün atı subaylı daşımın Müzik
salın rəqs eləyin, xoşan sular diləyin, hamınız təbrik edin, toyumu təzələyin. Əl salın rəqs eləyin, xoşan sular diləyin, hamınız təbrik edin, toyumu təzələyin. Hər yanaşa saldı bu toy, ürəklərdə qaldı bu toy. Hər yanaşa saldı bu toy, ürəklərdə qaldı bu toy. Başımın, odu tacı başımın, nə güzəl gündü bu gün atı subaylı başımın. Toyudur qardaşımın, odu tacı başımın, nə güzəl gündü bu gün atı subaylı başımın. Başımın, ne güzel gündü bu gün atı subaylı başımın. Toyudur qardaşımın, odu tacı başımın. Ne güzel gündü bu gün atı subaylı başımın. Var oğlum. Həməşə bax belə ürəkli, gözəl elimizin bax bu toylu bu saatli günündə oynayanlara can sağlığı arzu edirəm. Allah hər iki tərəfə mübarək eləsin. Qoşa qarsınlar. Onunla barabar da mən deyirəm ki, gəlin bu gün gözəl bir salğıya çək. Rusiyadan, Azərbaycandan bax bu dünyanın bu qalmaqallıq vaxtında cibinin biraz da demək olar ki bu pulu çətin olan zamanda gəlib bizlə iştirak edən balalarımız, qohumlarımız sağ olsun. Allah canlarını sağ eləsin. Kimlər gələ bilməyib iş olan da olsun. Adlarını çəkəcək. Mən deyirəm Temur Yezinəm hardadır? Temur Yezinəmi mən məclisə dəvət eləyirəm.
Rusya'dan gelip Halide halamızı Bakıdan gelip haradasa da Halide görmek istedim. Xahiş edirəm Halide gelsin, Vidoş gelsin, hediye var burada. Hediye takmak istedim sana. Valla zähmet çek, əminin yanına el. Temur yazınem gelsin, Temur. Halide halada haradasa da adını bak çekirəm tez-tez. Ama gelip gözümüze görünmedi. Mini halanın sağlığı olsun. Nanı halanın sağlığı olsun. Canlar sağ olsun. Bak böyükdürler. Ben hemen onları istedim ki mecliste görüşsünler. Bacı zähmet çekin. Gelin bak bu zakazda siz hediyenizi takın ve Temur yazına hoş gelipsiniz. Benim adımla belki de bir Rusya'dan burada iştirak edilir bilmeyen adamlar var. Onlara can sağlığı arzu edilir. Canlar sağ. Öyle bir iştirak edilirler. Sağ olun. Təbrik edirəm, Allah xoşbəxt eləsin. Fadilə zəhmət çəksin buraya yanımıza. Fadilə xanım. Ay Fadilə. Ay Minə xala, canınız sağ olsun. Allah sizə də qismət eləsin. Xoş gəlibsiniz. Nana xalan da canı sağ olsun. Hardarsa da. Buyur bir yaraşılı sözdür. Deyirəm, bu toy mübarək olsun, xoşbəxt olsunlar, yarayan bəndələrdən olsun. Atanın, ananın rüyünə ışıq salandan olsunlar. Çok sağ olun. Sağ olun. Ananı hala, hariye etsin. Ha Halide. Halide. Canın sağ olsun. Hoş gelipsin biz. Balalarına kısmet olsun. Tebrik edirik. Öyle bilmem dedim sana yerine. Siz de hoş gelipsiniz. Buyurun. Allah hoşbaht edersin. Bir yastıkta qocalsınlar, her iki tərəfi de mənimdir, o tərəfdə, bu tərəfdə. Oğullu qızda olsunlar, yaryandan olsunlar, başları uca olanlardan olsunlar. Temur, söz sizindir, bir hediye var deyirlər, hediyemiz de taxaq, onda yerine düşer, ne deyirsiniz? Gördünüz mü muzikantlarımızı? Sevgi ateşinde dile yanmağı, elini tutanda alamamağı, deli deyvanı alamamağı. Sensen meşlendi, sensen meşlendi, sensen meşlendi. Sevgi meşlendi, sensen meşlendi, sensen meşlendi. Thank you.
sağ olun, canınız sağ olsun. Aziz meclis üzvləri, mübarək olsun, qoşa qarsınlar. Mən deyirəm, sizin nəzərinizə çatdırıram, sağlıq olsun. 4-5 gündən sonra bir balamızın bir də toydu. Gəlin onu təbrik eləyək. Vaqif, sizə də göz aydınlığı edək, aqa. Hər iki tərəfli gəlin elə sizin tamadalınızla, bax o günü də bir gün qeyd eləyək. Ən gözəl vaxtımızdır ki, toylar toya qarışıbdı, aqa. Hər iki tərəfli bizim qudaları bir də təbrik eləyirəm. Bax, bugün, sabah, bürsün, fərqi yoxdur. Bu günlər olsun. Elimizin toy büsatı mübarək olsun. Əkbərlə mübarizi Vaqiflə yanlarında mən meydana dəvət edirəm. Bir duş gələcək bu sağlıqda. Xahiş edirəm. Xanımlar da var burada. Bizim gözəl müəlliməmiz gəlibdi. Mən xahiş edirəm. Müəllimiyi qoy, bizim, bax bu Şəmşoy cəmaati, Kəpənəçi cəmaatda görsün ki, bizim Gürcüstanımızın mərkəzində gözəl Azərbaycan xanımları müəllimliyə elir. Elm sabat bəxş edir bizlərə. Təbrik edirik, mübarək olsun və söz bugünkü günü hər iki balamızı xoşbəxt eləsin deyirəm. Civiniz dolu olsun. Sürpa üzvləri, hamınızın balalarınıza beləsi gün kismat olsun. El obanızda həməşə xeyir iş olsun. Toy, şan, əysi olmasın. Hər dörd qudanın da gözü aydın olsun. Cavanlarımıza da gözəlliyi yaxşı gün arzulayaram. Oğullu qızda olsunlar, yaşasınlar, yaxşı günlərə kismat olsunlar. El obanızda, Borçalı zonasında hər zaman xeyir iş, mehribanlıq, gözəl günlər olsun. Mübarək olsun, mübarək olsun. Allah bir yastıda qocalsın, yar yerlerden olsunlar. Ərz eləyirəm, hər kisinə can sağlığı, könül xoşluğu, gözəlliyi yaxşı gün. Onunla beraber bu yaxında bizim de xeyir işimizdir. O da mübarək olsun, onlara da can sağlığı, gözəlliyi yaxşı gün. Allah bir yastıda qocalsın, yar yerlerden olsunlar. Sağ olun, ay qudalar. Təbrik edirik. Mehribanlıq şirinli qismət olsun. Cibiniz dolu olsun, meydan sizindir. Buyurun. Thank you.
gelsin Ağırlı ismetli Dağlar kızı dağlar Dağlar kızı dağlar Dağlar kızı dağlar Kişi kimi gayretli Dağlar kızı dağlar Dağlar kızı dağlar Dağlar kızı dağlar Kimisi halkı için memnun meclisi terk edilemeyek. Deyirəm gəlin bugün kirvalar gəlib, kirvaları məclisə dəvət edilir. Buyur görək, ay kirva. Mən elə biləm ki, ən yaxın qohumluq kirvalıqdır. Allah sizin balalara da qismət eləsin. Bax bu toyu, nişanı, kirvalığı Allah mübarək eləsin. Gəlin kirvaları məclisə dəvət edilir və onların ürək sözlərini eşidək. Ay daşqın kirva. Xahiş eləyirəm, mən sizi görmək istəyirəm burada. Bax, bizim kirvadı bəyimizin elə bil atadan da, əmədən də, dayıdan da dəstəyidir. Allah mübarək eləsin bu kirvalı, bu qohumluğu. Xoş gəlibsiniz. Buyurun, görüm. Allah çıbqınızı dolu eləsin. Elə bizə də bu lazım idi. Hə, valla. Elə sümüyümə düşdü ki. Mübarək olsun. Xoş gəlmiş. Allah mübarək eləsin. Musa dayın gözü aydın olsun. Sağ olun, cibiniz dolu olsun. Ürəyin istədiyi mahniyi oxudarıq. Thank you.
Aziz ve hörmətli qohumlar, dostlar, el oğullar, badələri süzək, məclis yaxşı gedir. Səbəblərin sağlığı olsun, qoşa qarısınlar. Mən deyirəm, bax, Musanın ailəsinlə, yəni bugünkü toyumuzla, hər iki tərəfli, sabahki toyumuzun arasında olan bu az bir müddət ərzində qohumlarımız var. Neçə gündür ailədə oturub zəhmət çəkib yev içirlər. Allah canlarını sağ eləsin. Mən deyirəm, gəlin bu stəkəni çək Sarallar xalqının sağlığına. Sarallar canınla, kökünlə, südünlə Şəmşoya bağlı bir xalqdır. Qoy bizim xalı oğullar, mama oğullar hər də oturubsa da əyağa qalıqsınlar, biz onları görə bilək. Xahiş edirəm, vaxtımız gedir, zəhmət çəksinlər, bax o sarallardan gələn qohumlarım, məndən olub, mən bu samolyotun yanına da çıxa bilərəm, deməlisin, yanınıza gələnmərəm. Mübarək olsun, xoş gəlibsiniz. Yaxşı gəlirsiniz, onunla mənlə barabar getdik. Gəlin. Hə, gəlin. Bir duş gəlsin, ağa. Var oğlum, xoş gəlirsiniz. Söz sizindir. Allah mübarək eləsin. Hər tərəfə göz aydınlığı verirəm. Qoy gözlər aydın olsun. Şənlər sağ olsun. Sağ olun. Buyurun, gürək cavanlar. Allah mübarək eləsin. Xoşbəxt olsun. Çox sağ ol, hörmətli tamada söz verdiyin üçün. Biz də təbrik eləyirik. Xoşbəxt olsunlar.
Var olun Aykalı oğullar. Hoş geldiniz. Buyurun. Allah mübarek eylesin. Her tarafın gözü aydın olsun. Çok sağ olun, hürmetli tamada söz verdiğinize göre ben öz kendimizin adından, kohumlar adından, bu atalarımın adından hala uşaklarına göz aydınlığı veririm. Bir, hoşbəxtlik değildi yaxşı yaşamak, hoşbəxtlik ürəklə yaşamaqdadır. Hoşbəxtlik hayatla daim çarpışmak, hoşbəxtlik onun için vuruşmaqdadır. Ben bu iki gəncə hoşbəxtlik arzu edirəm. Hoşbəxtlik sözü mənaca qısadır, deyim olarak, ama mənası çok büyüktür. Yəqin ki burada oturanların hamısı Bəxt Üzüyü filmine bakıp Moşu Gözəlini hoşbəxtlik deyə filmi sona verdi. Ama ona qafiyə tapa bilmədi. Xoşbəxtlik sözünə ən gözəl açmanı Türk yazarı Nazim Hikmət verdi. Deyir, xoşbəxt o insandır ki, onun sağlam canı var. Hər iki gəncə sağlam can arzu edirəm. Deyir, xoşbəxt o insandır ki, onun sağlam ailəsi var. Mən hər iki gəncə sağlam ailə arzu olmağı arzu edirəm. Deyir, xoşbəxt o insandır ki, onun sağlam işi var. Mən hər iki gəncə sağlam iş arzu edirəm. Qoy səhər işə tələsinlər, axşam da evə. Evde bağlamağa sebep olsun. O sebebe göre onlara hoşbəxtlik arzu edirəm. O zaman hoşbəxt olacaklar. Sağ olun. Anur, buyurun. Bak, meclis meydan sizin de cibiniz dolu olsun. Allah cibinizi dolu eləsin. Sağ olun, sağ olun. Allah her iki gənci hoşbəxt eləsin. Ömürleri uzun olsun. Valideynlərin gözü aydın olsun. Yolları açıq olsun. Nə ki arzuları var ürəklərində. Bütün arzularına çatsınlar. Sağ olun. Sağ olun. Bir acelt bir oyuna bas gelsin.
badaları süzək, gözəl sağlıqlarımız var, gözəl qonaqlarımız var, hər yerdən bizim məclisdə iştirak edənlər var. Xoş gəliblər, gözümüz üstündə yer var, hamısının toyla, nişanla nəvəz eləyək. Allah bir də gənclərimizi xoşbəxt eləsin. Ayhan bala, dünüylə bir olasınız. Bir-birinizi çətin yollarda tək qoymayasınız. Həməşə əl-ələ tutasınız, bütün maneələrinizi dəf eləyəsiniz. Eşq olsun sizə və Fahralı qonaqlarını sağlığına içək. Fahralıdan gələn yeznəmiz Fərmanın sağlığı olsun. Akim müəllim, Fərmanın sağlığıdır. Fahralı Fərman, Şair Nəbi yurdundan və Yaşar yeznəmizin sağlığı olsun. Temur yeznəmizin işonan da olsun, mən sizi dəvət eləyirəm. Arçıl hardadır? Bax, bu Arçıl da burada şirək eləyir Fahralıdan. Xaş eləyirəm, vaxtımız yedir, gəlin bizlə burada görüşək. Sağ ol, yoldaş tamada. Bizə söz verdiyinə görə həmişə məclislər başında tapılasan, gözəl sağlıqla atəlsən. Məclisin yaraşığı eldir, onun tamadasında da danışan şirin dildir. Deyər vurulmuşam gözəl dağına, bir görmüşəm, bir də görsəm ölmərəm. Əzrail canım alsa bu dəmdə, Fahralda can da versəm ölmərəm. Dağların qoynunda məskən salmışsan, canımdan da əziz gözüm Fahralı. Şairlər, alimlər loğman getirdin, mən də səndə açdım gözüm Fahralı. Səngərin var, ceyran cüyür oylağı, qızıl qaya sərin sulu safalı, nənələrimiz orada çəkib qaymağı, istərəm mən orada gəzim Fahralı. Arların çiçəklərdə bal gəzir, yamaçlarda qoyun quzu mələşir. Səhər-səhər bülbüllərin ötüşür, Tanrıdan qismət səngi bizə Fahralı. Cavanların pəhlivan tək boyu var, Türk oğludur, Oğuz xan tək soyu var. Yer üzündə harda bunun tayı var, hər biri yaşasın yüzə Fahralı. Gözəl olur həm qışı, həm yaza bax, Gözəlliyə, işvəyə bax, ay bacanaq, naza bax. Mətləf qabil danışdıran saza bax, heç zaman gəlməsin gözə Fahralı. Fərman Fahralıyam sazın vurğunu, olmuşam şeirin sözün yorğunu. Ellər unutmasın dağlar oğlunu, itəndə bu eldən izin Fahralı. Allah həmişə bu eldə obada gözəl gün olsun, toyşan olsun, sağ olsun. Hər iki el Fahralı ilə Şəmşo eli sağ olsun. Gözəl günlər olsun biz də orada tapılmağa, məclisə gözəllik verməyə Allah bizə imkan versin. Bir gözəl muzika çalsın, qızlar gəlinlər oynasın. Qızımız gəlinimiz daha doğrusu oynasın. Var ola yezinə. Dillərin var olsun, xoş gəlibsiniz. Bir dənə musiqi nömrəsi yazsın. De. Hatırlayarsan beni, hatırlayarsan.
saxlayıbdı. Allah bütün balalarımıza yaxşı gün, xoş həyat və sağlam bədən, sağlam sevgi versin. Allah mübarək eləsin. Gəlin bugün istəkanlarımızı süzək vətənimizin, torpağımızın, borçalımızın sağlığına. Böyük kəpənəçi elinin sağlığına içək. Kəpənəçinin sağlığına nə qədər desən qutarmaz. Amma mən deyirəm ki, kəpənəçi böyük oğlanlar yetişdirib. Böyük qızlar yetişdirib ki, bugün dünyanın bütün yerində bizi təmsil edirlər. Gəlin, mən burada kəpənəçidən adamlar çoxdur. Quda tərəfdən, biz tərəfdən. Xahiş edirəm bütün qohumlara, kimin ürəyində sözü varsa da gəlib bizi təbrik edirlər. Və mən bir iki adam danışdıracağım buradan. Mən deyirəm, bax bu qohumlar olan üstü olan mən gələcəm buraya. Ağacan. Bizim ya büyün yox, dədədən, babadan, kökümüzdən biz qohumuq. Mən sizi, sizə xoş gəldiniz deyirəm, təbrik edirəm. Buyurun. Sağ ol müəllim, sağ ol minnətdaram söz verdiyinə görə. Bu gözəl sağlıqda, gözəl gündə mən də qudalara göz aydını verirəm, eləcə də onların ailəsinə. Qoy xoşbəxt olsunlar, xoş yaşasın, xoş gələcək onlarla olsun. Sağ ol müəllim söz verdiyinə görə mən də bugünkü günü təbrik edirəm. Qudaların gözü aydın olsun. Allah onların bağlarını xoşbəxt eləsin. Can sağlığın. Sağ ol. Ay Fərman, ay Fərman, ay Telman. Xahiş edirəm sizi. Bax, mikrofona dəvət edirəm. Ay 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 qardaşım. Sizi orada görmək istəyirəm mən. Siz zəhmət çəkin bağışdan. Siz zəhmət çəkin orada çıxın. Olar mı? Buyurun. Kəpənəşdən burada Elz var. Xoş gəlibsən ağa. Sağ ol yoldaşımda. Ah ya Allah canını sağ eləsin. Gözəl məclis aparsan. Hamını sağlığına içsən, sənin sağlığına içsən yoxdur. Mən də sənin sağlığına içirəm. Onunla bari var. Müsəmmən gözü aydın olsun. Xoşbəxt olsunlar. Ağa, xoş gəlibsiniz. Sağ olun, sağ olun da söz verdiyinizə görə mən də bugünkü günü hər tərəfin gözü aydın olsun deyirəm. Xoşbəxt olsunlar, qoşa qarsınlar. Həyatın yaxşı günü, yaxşı günü hər kisindən olsun. Sağ olun. Ay Nadir Yezinə, cibin dolu olsun ay Nadir Yezinə. Sən elə yerdən evlənibsən ki, sağ qorxu yoxdur. Xahiş edirəm. Sağ ol qardaş. Axşamınız xeyir olsun. Bugünkü toy mübarək olsun. Mən bacım qızı Fərdiyə, bacıoğlu Ruslana, bacıoğlu Yaşara, onun yoldaşına, onların başında Musa kişiyə göz aydınlığı verirəm. Bu toy mübarək olsun. Hər iki gənc yüz illərlə bugünkü sevgiyle nə tər oturublarsa, ömürlərinin axırına qədər o sevgi onlarla olsun. Allah mübarək eləsin. Var oğlum. Söz sizin xal oğlu. Sağ ol atamada bizə söz verdiyinizə görə. Mən də bugünkü günü sizin sevincə qarşıram. Qoy bəylə gəlimizin atarsının anasını. Sağlıq olsun, gözləri aydın olsun. Həyatın gözəl günləri, xoş günləri qoy onlarla olsun. Mən üzümü bəylə gəlinə tutub bir kəlmə söhbət demək istəyirəm. Onlar qoy dünyanın nəzi nəymətini dərsinlər. Qoy bu dünyada nə qədər sevgi, məhəbbət var, hamısı onlarla olsun. Şair deyir, arandı yaylaqda doğmadır mənə. Qəlbimi dağlara verməsəm ölüləm. Yayda çiyələyi, yazda yarpızı, payızda morğu dərməsəm ölüləm. Yəni mən bunları elə arz eləyirəm ki, qoy bu dünyanın bütün neymətini, bütün dadını, bütün hər şeyini qoy Allah onlara qismət eləsin. Sağ ol atamad, Allah canını sağ eləsin. Bizə söz verdiyinizə görə. Yaxşı evlatlardan olsun. Atana qədri bilənlərdən olsun. Belə gözəl olsunlar. Sağ ol. Sağ olun. Ağa, bəlkə nəsə də bir söz deyirsiniz bu kəmənəçi adına. Deyir, sazda, ağa, sazda at özgənin atıdır. Yəni, yanında nağarasız, söz söhbətsiz. Bəlkə də biraz kimin ürəyi aşıq havası istəyir, onu da yola salar.
ahalar bu ahalar. Düşende söhbətin oy, kəpələsinin, kəpələsinin qadam əlamı. Gözünüz yaşarın saz çalınanla yaman kövrəksiniz ay kəpənəkçilər. Böyük vurğu kimi başı qalsınız, qasaq şərəb kimi düz il qalsınız. Ne yaxşı ki eldə, obada elə sizlər varsınız, həmişə var olasınız ay kəpənəkçilər. Ellər babaları şərəfinə gürültülü bir alqışlar gəlsin. Al canım əllərlər olsun. Afar bulaklar düşende söhbəti kəpənəkçinin. Aya nəyindən danışım, nəyindən deyim, azdımı hörməti kəpənəkçinin. Allah'ın odaları şərəfinə. Həmişə bax bu günlərdə görüşək. Bu günlərdə yığışaq, oturaq. Allah fəlakəti, ağrıları, dərdləri uzaq eləsin. Balalarımızın həyatı mübarək olsun. Ailəsi mübarək olsun. Valideynlərinin gözü aydın olsun. Bu toy bu saat qutarmasın. Bir-birinə calansın. Büyünümüz, sabahımız bürsün, hamısı bax belə musiqi sədaları altında olsun. Və onunla barabar, mən Mığırdıdan da qonaqlarımız var. Xahiş edirəm, Mığırdıdan kim varsa da Tarfılıdan hələ gəlsin. Tarfılıdan burada adam var, hədiyəsi var. Mən xahiş edirəm,
Öyasından o kimdirse de gelsin bizi görsün. Tarfıllı. Ay Sonak Hanım, Tarfıllı'dan kim var gelsin benim yanıma. Ben bütün işleri halledeceğim. Buraya al dene. Yoktum burada. Al-Fatim Bey harda eyleşip, özü yoksa da ailesi buradadır. Xahiş edirik, Al-Fatim Bey'in ailesi gelsin hediyesini taksın. Vaktimiz yedir. Şimdi biz musikçileri görürüz, bir hava okunur, sonra hediye takılır. He. Aga bir oyuna başlarsın siz görecek biz. E hoş gelmişsiniz bağışla. Tarfıldan burada yanımda güzel oğlanlar var. Uğur olsun. Yedenlere uğur olsun. Buyurun. Allah mübarek eylesin. Musa babanın gözü aydın olsun. Allah mübarek eylesin. Müellim canı sağ olsun. Gözleri aydın olsun. Musa daima, Sehraf daima gözü aydın olsun. Var oğlum. Bir oyna baskı alırız. Hadi. Thank you.
Ay var olun, dilleriniz var olsun. Ben deyirəm, əziz məclis üzvləri, o belə bir söz var, deyir, sağlıq getgedə şirinləşir. Mən baxıram, doğrudan deyilədir. Gəlin, səbəbləri təbrik eləyək. Mübarək olsun bugün qurulan ailə, möhkəm olsun və bugün bu ailənin gözəl qohumları iştirak eləyir. Mən onları nəzərdə saxlamışam. Ayhana bugün əmi dayı kimi iştirak eləyən qohumlar var. Bizi gözləyirlər. Mən deyirəm, bax, Əli baba yəqin burada yoxdur. Mən onu xüsusən nəzərdə saxlamışam ki, Əli baba Ayhanı bir nəvə kimi, bir oğul kimi, o gözəl yaylaqlarda, çay qıraqlarında, bala kimi qucağında bəslədi, böyütdü. Allah canını sağ eləsin. Bugün onun toydu. Və mən, bax, o qardaşları buraya dəvət eləyirəm. Habil, Fazil, Qaqaş, amma Əli baba burada olsa daha gözəl olardı. Ramiz, Xaloğlu Ramiz, Bəxtiyar və bu timsalda mən o qohumluğun sağlığına içirəm ki, onlar bir mənlə iştirak eləyəcək burada. Bir düş gələcək onların sağlığına. Maşın nə maşındır? Bəyin maşını yol versin, orada adam qalıb, aqa. Çataxal, ay, ha Fazil. Xaç elərəm əmi kimi, bax, belə bir şirin, gözəl qaqaş ardadı. Ramiz və Cimi, bax, bizim orada qohumlar var, bax, orada oturublar hamısı. Xaç elərəm, ha Cimi, yanınıza kim var? Xaç elərəm, zəhmət çəkin, buraya alın, ha bir. Habil, xaç elərəm, gəlin. Onu ayrı bir dua alayım mı çalacağım onu sağlayayım. Geçek alın mı? Erde de tutun kattır ya. Onu oynadı acıktan ha. Onu oynadı acıktan. Yok şimdi çetin hafta kalmamış ona. İndi yok. Gelin. Aga hoş geldiniz. Siz sağlıklar buyurun. Məcid haradadır. Bak burada adamlar var ha. Hem oğlu buraya el zahmet çalış. Hidayat ardadı, hidayat dəlsin. Çataqdan... Hay dayat, qalxan buraya alın, bilsən başın. Buyurun, oğlu. Əm oğlu, sağ ol. Allah səndən razı olsun, amma sağlığı çaşdın, qarışdırdın. Allah utandırmaz. Gözü aydın olsun Musa Yeznənin. Gözü aydın olsun Rüstəkin, gözü aydın olsun Yaşarın. Allah mübarək eləsin. Allah'tan arzu edirəm, elimizdə, obamızda həmişə toy olsun, toylara yığılaq. Sağ ol, əmum. Xoşbəxt olsunlar. Xalam ailəsinə göz aydınlıq verirəm. Hər iki tərəf qudalar xoşbəxt olsun. Bu gənclər, gələcəkləri yaxşı olsun. Açsın, daşsın, hər iki tərəfə xeyir duya, xeyir arzular qismət eləsin. Söyünsünlər. Sağ olun. Ay, Ramiz. Buyur. Xoşbəxt olsunlar. Mübarək olsun. Həmişə elimizə toy olsun. Xoşbəxt olsunlar. Mübarək olsun. O gözləri aydın olsun. Həmişə elimizdə, obamızda toy olsun. Sağ olun, cibiniz dolu olsun. Meydan sizindir. Ürəyin istədiyi mahnıyı oxudub oynaya bilərsiniz. Ay göy don başı, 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 ay
Mübarək eləsin. Yəqin biz gözləyərik. Sağlıqları gözləyərik. Üzürlü sayın bizi. Hər şeyin öz vaxtı vədəsi var. Mən deyirəm gəlin İncəoğlu xalqının sağlığını çək. İncəoğlu xalqının sağlığı olsun. Ay qəşə. İncəoğullar var olsun. Ay səmənlər. Ay səmənlər. İncəoğullar var olsun. Bax. Sizin canınıza sağlık, ömrünüze uzun günler mən deyirəm kismet olsun. Buyurun. Yahya müəllim sağ ol, Allah canını sağ eləsin. İncəoğluna söz verdiyinə görə sağ ol. Ay Musa dayı sağ ol. Allah tanıdırmasın. Ay Rüstü gözün aydın olsun. Qoy, nə ki, dünyanın gözəl neyməti var sənin hər iki gənc balaların əvələrindən olsun. Qoy Allah onları tanıdırmasın. Qoy yenil bu zaman gene bir güzel xeyir işe sen aylığına yığılığa ağırın alın. Var ol. Allah canını sağ eləsin. Var ol. Sağ ol. Ay. De niye deyim sen de? Toyunuz mübarek olsun. Ha, cebiniz dolu olsun cebiniz. Ayaz. Aşık Ayaz, Ayaz. İncəoğlu'dan kim var burada? Hem kızın sağlığınız olsun. De. Akşamınız xeyir olsun, hörmətli məclis əhli. Yahya müəllim, çok sağ ol. Bu İncəoğlu sağlığında qeyd edildiğin için sana öz ayrıca xüsus təşəkkürlüyüm bildirirəm. Və mən də bu bəylə gəlini təbrik edirəm. Bu bəylə gəlinə gül kimi ətirli, dağlar kimi vüqarlı, söz kimi qüdrətli bu həyat yoluna məhəbbət arzu edirəm. Mən də valideynləri təbrik edirəm və öz adımdan, o cümlədən də İncəoğlu xalq adından bu məclisi bir daha təbrik edirəm. Gözümüz aydın olsun deyirəm. Və ataların bir sözü vardır. Qocanın gücü gözünə, aşığın gücü sözünə çatar. Yahya müəllim Aşıq Ayaz olaraq qeyd edildi deyə bunu deməyi özümə borc bildim. İstəyirəm bu yaxınlardan yazdığım özümə məxsus bir şeirlə sizləri bir daha salamlayam. Ay Mustafa, bir qəşən kitara da seyicək qardaş. Dedi, yanmışam odunda yenə həsrətin. Mən səni sevmişəm, səndən xəbərsiz. Əsri olmuşam saf məhəbbətin, mən səni sevmişəm, səndən xəbərsiz. Solufdu könlümdə baxsalar, bağlar, dolan gözlərimdə hey kədər çağlar. Sızlayır sinəmə çəşdiyim dağlar, mən səni sevmişəm, səndən xəbərsiz. Günəşli gündüzüm olubdu gecə, sənsiz ötən günü sanıram heçə. Oxladın qəlbimi İran gizlicə, mən səni sevmişəm, səndən xəbərsiz. Ayan brillərə aşiqin halı, bir kimsə görməsin bu qeyd qalı.
Gəzir xəyalımda eşqim misalı, mən səni sevmişəm, səndən xəbərsiz. Tab gətirib dözəmirəm hicrana, ucaldı fəryadım bil aşmana. Qeyma məhəbbətim düşat fana, mən səni sevmişəm, səndən xəbərsiz. Sevərin sadətdir dövləti, varı, yalnızam könlümün artır qubarı. Yara qovuşmaqdır ömrüm baharı, mən səni sevmişəm, səndən xəbərsiz. Ayazam bu əhdə ilqarım qəti, unutmaq olarmı sən təcafəti? Küskün taleyimin şanı, şöhrəti, mən səni sevmişəm, səndən xəbərsiz. Mən səni sevmişəm, səndən xəbərsiz. Deyir nə gözəlsin bu gün qoşa, sevgi sizi çəkib başa. Ay bu gün ki mədini səhələ, siz layiqsiz bir alqışa, eşq olsun, bir daha toyunuz mübarək olsun. Ay Mustafa, yetim Mahmud toylar haqqında yazdığın da bir şeir desəm, məncə yerinə düşər. Deyir qohumlar, qardaşlar, əziz qonaqlar, bu xoş günlər el obada yüz olsun. Deyək sağlığına bəynən gəlinin yüz yaşda da bunlar üzbə yüz olsun. Bir yaxın gəl göstər ay bəy boynu, sən seçibsən gözəllərin soyunu. Eyliyəsən yetdi oğul toyunu, arzum budur səkizinci qız olsun. Duyaq təbiyyatın xoş nəfəsini, bülbül zilə çəksin öz nəğməsini. Eşitməyək nə böyük danın səsini, məclisdə dil açan telli saz olsun. Yetim Mahmud haqdır dillər əzbəri, haqdan baxş olubdur sinə dəftəri. Xoş həyatda xoşbəxş rəhbəyləri, haqqın onu sevənlərə yar olsun. Bu xoş günlər, bu toy düğünlər, el obada yüz olsun, yüz olsun, sağ olun. Sağ ol ayağa, sağ ol. Bir oyna başlayarsın abi. Aga, oyna başlayarsın.
daha yoktu sandı dözü. Hiç ona necedir.